28 may metro stansiyasının yaxınlığında, dəmir yolu vağzalının yanında yerləşən parking üçün qiymətlər artıq bugündən etibarən dəqiqləşib və parking istifadəyə verilib. Cədvəldən də gördüyümüz kimi ilk 15 dəqiqə pulsuz, növbəti yarım saat 1 manat, 1 saat isə 2 manat olaraq dəqiqləşib. Əgər avtomobil 24 saat ərzində parking ərazisində qalacaqsa, bunun üçün isə qiymət 30 manatdır. Yeni qiymətlər sürücülər tərəfindən bir mənalı qarşılanmayıb. Qiymətin cibə uyğun olduğunu deyənlər də var, şikayətlənənlər də. Əvvəllər qiymətlər çox normal idi. İndi amma yəni maşın saxlamağa da bir dənə 28-də normal bildiyimiz bir yer vardı. Hər yeri bağlayıblar oradan. Məsəl üçün molun qabağında əvvəl saxlamaq olurdu. İndi bir dənə bura qalıb. 15 dəqiqədən tez oldu deyə pulsuz oldu. Yarım saatı 1 manat, 1 saatı 2 manat, yəni çox uyğundur. Bayarda saxlayıb cərimə yazanda 20 manat, 30 manat, ondan sonra yaxşıdır. Ərazidə parkingi Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti təşkil edib. Qurumun mətbuat katibi bildirdi ki, parkingin yaradılmasında məqsəd dəmir yolundan istifadə edən sərnişinlərin rahat şəkildə gedib gəlməsi üçündür. Biz Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti olaraq istər həmin ərazidə yaşayan sakinlər və yaxud biznes mərkəzlərdə çalışan iş adamları üçün həmin ərazidə parking etməyi təqdir etmirik. Çünki bu ərazi sırf sərnişinlərin qəbulu və yola salınması üçün nəzərdə tutulur. Həmin kənar, yəni təyinatı üzrə olmayan digər məqsədlərlə avtomobillərin orada saxlanması, sərnişinlərin qəbul edilməsi və rahat yola salınmasına müəyyən maneələr törədir. Ekspertlər isə yeni yaranan parklanma ərazilərindəki qiymətlərin artımını belə izah edir. Tələb təklifə uyğun olaraq bu qiymət dəyişəcək. Yəni tələb çox, təklif azdırsa, avtomatik olaraq qiymətin yüksəlməsi müşahidə olunacaq. Bu da yenə də prioritetə təsir edir. İndiki halda əgər qiymət əl çatandırsa, daha çox meyil artır avtomobilləşməyə, daha çox səfərləri avtomobillə təşkil yönündə insanlar qərarlarına birbaşa təsir edir. Amma o qiymətin yuxarı olduğu təqdirdə bir çoxları bunu düşünəcək ki, mənə sərf etmir. Bu parkingdə isə hazırda 72 avtomobil üçün yer nəzərdə tutulub. Əraziyə daxil olan sürücülər proqram vasitəsilə də ödəniş edə bilərlər.